biz geldik. Güneşten ilham alarak, zincirleri tez kırarak, esaretten kurtularak biz geldik. Bunca zulüm yeter artık. Bestir torpak taptalandı. Dünya boyda sesimizi nere çekip ucaldarak biz geldik. Bildirdik ki yenilmedik. Her an varıq, olacağıq. Vətən boyda bir həsrəti 44 günə bitirərək biz gəldik. Güllə səsin susturaraq, mübarizin, poladların qisasını almaq üçün yumruq olub birləşərək biz gəldik. Anaları gözü yaşlı qoysaq belə şəhid oldu. Mənfur, azğın düşmənlərdən azad edib torpaqları biz gəldik. Bağrımızı dağlayaraq, dərdə qəmə biz bataraq əyilmədik düşmənlərə. Zəfər çalıb, qalib olub biz gəldik. Heç vətəndən ayrılmadıq. Vətən adlı məmləkətin sevgisi ilə yaşayaraq məğrur, mətin addımlarla biz gəldik. Ali baş komandanın siyasəti, İgidlərin şücayəti bizə zəfər qazandırdı. Dalğalandı bayrağımız Qarabağın zirvəsində. Gözəl vətən torpağına, bizim olan Qarabağa zəfər çalıb biz qayıtdıq. Zəfər çalıb biz qayıtdıq.